Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Avqustun 6-sında Azərbaycanda gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən sfera aza verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin günəşli olacağı gözlənilir. Şimal-qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 24-27 dərəcə, isti gündüz 34-39 dərəcə, bəzi yerlərdə 40 dərəcə isti. Bakıda gecə 25-27 dərəcə, isti gündüz 37-39 dərəcə isti olacaq. Abşeron çimərliklərində şimal-qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu 26-27 dərəcə isti olacaq. Azərbaycan rayonlarında hava əsasən yağmursuz keçəcək. Səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26 dərəcə isti, gündüz 36-41 dərəcə, bəzi yerlərdə 42 dərəcə isti, dağlarda gecə 15-20 dərəcə isti, gündüz 25-30 dərəcə isti olacaq.